Neşriyatı, 3. Sinif Mantiq, Beyin Gimnastikası kitabı, sayfə 42, sual 5. Bu sualımız şifrələr bölməsinə aiddir. Biz hərflər olan hissəyə baxmalı, hərflərə uyğun olan ədədləri müəyyən etməliyik. Bizdən soruşulan, verilən 3 hərfin qarşılığı olan 3 rəqəmli ədəddir. Görürük ki, birinci sütunumuzda 2 ədəd Y hərfi var. Yəni bu o deməkdir ki, Y hərfinin qarşılığını tapmaq üçün ədədlər olan sütuna baxırıq və birinci sütunda 2 eyni olan ədədi seçirik. Bu ədəd 6 ədədidir. 6 ədədindən 2 ədəd mövcuddur. Deməli, Y hərfinin qarşılığı 6 ədədidir. Qeyd edirik. Davam edək. İkinci sütunda 3 ədəd Y hərfi var və digər tərəfdə 3 ədəd 0 var. Yəni, G-nin qarşılığı 0-dır. Bunu da qeyd edirik. Və N hərfini tapmaq lazımdır. N hərfini tapmaq üçün 3-cü sütuna baxırıq. 3-cü sütunda 2 ədəd N hərfi var. Amma başqa heç bir sütunda bu hərfə rast gəlmirik. Belə bir sual meydana çıxa bilər ki, axı 3-cü sütunda eyni zamanda 2 ədəd P hərfi də var. Biz necə müəyyən edək ki, hansı ədəd hansı hərfə aiddir? Məsələn, ədədlər olan sütunda 2 ədəd 7 var, 2 ədəd 1 var. İndi biz necə müəyyən edəcəyik ki, hansı ədəd hansı hərfə aiddir? Bunu müəyyən etməyin çox asan bir yolu var. N hərfindən başqa heç bir sütunda olmadığı üçün N hərfinin qarşılığı elə bir ədəddir ki, yalnız 3-cü sütunda olsun. Məhz həmin ədəd 7 ədədidir. Çünki bir ədədindən 1-ci sütunda da var və P hərfindən də 1-ci sütunda mövcuddur. Yəni bir ədədi P hərfinin qarşılığıdır. N-nin qarşılığı 7-dir. Qeyd edirik. Və bizim 3 hərfimizin qarşılığı 607 ədədidir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.